Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban Allahın adı ilə, uca Xaliqin, Yaradanın adı ilə salamlayıram siz əziz və dəyərli tamaşaçılarımızı. Xoş gördük deyirəm hər birinizə səhərin nəğməsində. Səhərin nəğməsi ilahi nəğməsidir. Eşqin, qardaşlığın, birliyin nəğməsidir. Bugün birlik haqqında söhbət açacaq. Bugün müsəlman birliyindən, müsəlman qardaşlığından, müsəlman vəhdətinin zərurətindən söhbət açacaq. Əslində, könül istərdir ki, bütün insanlar bir-birlərini sevsinlər, bir-birlərlə dostluq edib, qardaşlıq münasibəti qursunlar. Könül istərdi ki, insanlar dinlərindən, irqlərindən, millətlərindən, ölkələrindən aslı olmayaraq bir-birlərinə könül bağlasınlar. İnsan sevgisi dünyada, kainatda hakim olsun. Amma əfsuslar olsun ki, bu olmur. İnsan nəfsi, şeytani qüvvələr, nasionalist düşüncələr və bir sıra təəssübkeşlik ucbatından bu məsələ həyata keçmir. İnsan sevgisi biz dünyada bir arzu olaraq ürəyimizdə saxlayırıq ki, insanlar sadəcə bir-birlərinə insan olduqları üçün hörmət etsinlər. Amma şübhəsiz həm İslam dininin göstərişində və həm real mövcud vəziyyətin tələblərini nəzərə alsaq, müsəlmanların bir-birləri ilə qardaş olması, vəhdəti, birləşməsi, bir güc olaraq küfrün, düşmənin, münafiqlərin, İslam və insanlıq düşmənlərinin qarşısında durmaları çox zəruri bir vəziyyətdir, haldır və bu olmalıdır. Və bu məsələyə də elə girişdə toxunmaq istərdim ki, İslam dininin, alimlərimizin ilham qaynağı olan Qur'an-ı Kərimin, Əhl-i Beyt əleyhissəlamın buyurduqları həyat tərzləri, birlik haqqında, vəhdət haqqında, müsəlman qardaşlığı haqqında, Şiə və Sünni məzhəbinin bir-birinə qarşı olan qarşılıqlı hörməti haqqında olan rəftarları və ya sözləri bir strategiya deyil, bir həqiqətdir. Belə ki, biz bu məsələni, yəni biz əgər vəhdətdən, birlikdən, qardaşlıqdan söhbət açırıqsa, bunu müəyyən zaman şəraitinə görə yox, bunu bir İslam dinində dəyər olaraq təqdim etmək istəyirik. Çünki doğrudan da İslam dinində birləşmək, birlik, qardaşlıq özü bir dəyərdir. Nəinki biz buna bir strategiya gözü ilə baxaq, bir müdiriyyət şəkli ilə baxaq ki, müəyyən bir zamanda biz yenə öz təəssüb keçliyimizə misal üçün qayıdaq. Yox, bu məsələ belə deyil, bu bir həqiqətdir, bu bir dəyərdir. Bunu özümə borc bildim, proqramın əvvəlində toxunam. Hər halda Qur'an-ı Kərimin ayələrində çox açıq, aydın şəkildə müsəlmanların və müminlərin qardaşlığı göstərilmişdir. İnnəməl müminunə ixvə. Qur'an-ı Kərim buyurur, doğrudan da, həqiqətən də müminlər bir-birləri ilə qardaşdırlar. Müminlər bir-birləri ilə qardaşdırlar və əslihu əxəvəykum, beynə əxəvəykum, zatəl beyn və s. bu şəkildə ibarətlərlə Qur'an-ı Kərimdə göstərilib ki, Ənfal surəsində, Huzurat surəsində və digər yerlərdə hətta siz nəinki bir-birinizlə qardaş olmalısınız, hətta başqaları bir-birləri ilə qardaşlığı vurduğu zaman sizin vəzifəniz odur ki, insanları bir-birləri ilə birləşdirəsiniz, mehriban edəsiniz, səmimi edəsiniz, qardaş etmiş olasınız. İnşallah bu mübarək Ramazan ayına xatir müsəlmanlar bir-birləri ilə birləşib, vəhdət və əsl mənada qardaş olsunlar.
sən, ehsan edən sənsən, mənim Allahım. Müsəlman qardaşlıqdan danışırıq, birlikdən, vəhdətin zərurətindən söhbət açırıq. Hər zaman vəhdət lazımdır, birlik lazımdır. Xüsusilə yaşadığımız dövrdə bu məsələ daha da öz ciddiyyətini qorumaqdadır. Və bugün Qüds günündə, yəni cümə günü, keçdiyimiz cümə günündəki Qüdsdə müsəlmanların birlik nümayiş göstərməsi, istər Fələstin torpaqları, İstər Azərbaycan torpaqları, istər dünyanın hər bir yerində işğal olunmuş torpaqların müdafiəsi üçün fəryadların ucalması bir daha bu birliyin nə qədər dəyərli olduğunu açıq aydın şəkildə ortaya qoyur. Biz söhbətimizin əvvəlində toxunduq ki, əslində İslam dini sadəcə bir ciddi bir həqiqət və ya dəyər dalıncadır ki, o dəyər əsasında insanları bir-birinin ətrafına yıxsın. Misal üçün, biz Qur'an-ı Kerimdə oxuyuruq ki, Allah-u Teala buyurur, Qul ya əhləl kitab, təaləv ilə kəlimətin, səvain bəynənə və bəynəkum, əllə nə'budə illəllə və lə nüşrik bihi şeyə. Ey əhli kitab, müraciət əhli kitabadır, kitab əhlinə. Xristiyan, Yahudi və s. kitab əhlinə müraciət olur və bu şəkildə, ey əhli kitab, gəlin bir kəlmə var, o kəlmə ətrafında birləşək ki, o kəlmə həm siz tərəfindən qəbul olunur, həm biz tərəfindən. Bu ki, Allaha ibadət eləyək, ona şərik qoşmayaq. Baxın, bu Qur'anın açıq-aşkar ayəsidir. Qur'an məntiqinə görə, əgər önəmli ortada dəyər varsa, misal üçün tövhid kimi dəyər varsa, insanlar onun ətrafına niyə də birləşməsin? Qur'an bizi hətta əhli kitabla belə o birliyə dəvət edir və yaxud əhli kitabı çağırır o tövhid inancı, tövhid bayrağı altında müsəlmanlarla birliyə. Əgər məsələ belədirsə, Qur'an bu şəkildə birliyə dəyər verirsə, vəhdətə önəm verirsə, biz müsəlman aləminə bir nəzər salaq. Peyğəmbərimiz bir, Qur'anımız bir, qibləmiz bir, hər kəsdə Əhl-i Beyt əleyhissalam sevgisi bütün müsəlmanlarda. Təbii ki, burada müsəlman deyir ki, şiə və sünni, əhli sünnə qardaşlarımız nəzərdə tutulur. Biz vəhabizmi ümumiyyətlə İslamdan hesablanmırıq. Biz burada sadəcə olaraq müsəlmançılıqdan danışırıq. Dediyimiz kimi, terrorçu qrupları biz İslama bir ləkə olaraq, qondarma bir tayfa olaraq onları görürük və həqiqət də bu cürdür. Amma ortada qalan o digər məzhəblər, müsəlman qardaşlığı, bu bir zərurətdir, bu bir həqiqətdir və bu olmalıdır. Bizim böyük alimlərimiz də bu məsələyə xüsusi olaraq toxunmuşdur. Xüsusilə Həzrət İmam Xümeyni və rəhbər bu mövzu ətrafında önəmli söhbətlər etmiş və müsəlman qardaşlığın, müsəlman birliyinin əhəmiyyətinə dəfələrlə toxunmuş və bu məsələni vurgulamışdır. Hər halda, Qur'an-ı Kerim əgər bir tövhid dəyəri əsasında bizləri birliyə çağırırsa, bu qədər müsəlmanlar içərisində birlik üçün səbəblər var. Peyğəmbərimizin öz mübarək vücudu, Qur'an-ı Kerimin bütün müsəlmanlar aləmində eyni şəkildə olması, bir hərfində belə dəyişiklik olmaması. Maraqlı budur, bütün müsəlman ümmətləri namaz qılır, oruç tutur, həc yerinə gətirir. Bundan əlavə, əxlaqi dəyərlərin ülvi olması bütün İslam aləmində. Hamı ədalətə dəvət edir, hamı yaxşılığa dəvət edir, hamı əxlaqa, ədəbə dəvət edir, yalandan çəkindirir, pis əməllərdən çəkindirir. Məcər bunlar yetmirmiş ki, biz müsəlman qardaşlığını qoruyaq, saxlayaq və bu məsələnin dəyərini
bilmiş olaq. Əziz Peyğəmbərimiz necə də gözəl buyurdu, əl-cəma'a rəhmətun, birləşmək özü rəhmətdir, özü bir gözəllikdir. Vəl-firqatu əzab, ayrılıq, dağıntılıq sözün əsl mənasında əzabdır, çətinlikdir, problemlərin yaranması deməkdir. Bu baxımdan mütləq qardaşlıq məsələsinə və birliyə, vəhdətə hər zaman xüsusilə bu mübarək Ramazan ayında əhəmiyyət verək ki, ayın sonuna çatmışıq, bundan sonra da bu məsələnin ciddi olmağı bizim üçün açıq aydın üzə çıxsın. Mən istəyirəm Qur'an-ı Kerimdən bir gözəl ayə ki, məşhur ayədir, Ali İmran surəsinin 103-cü ayəsi. Allah Teala buyurur, və ətəsimu bihəblillahi cəmi'a və la təfərrəqo. Hamınız Allahın ipindən möhkəm yapışın, dağılmayın. Pərakəndə olmayın, bir-birinizin arasında ixtilaf yaratmayın. Və ətəsimu bihəblillah, Allahın ipindən möhkəm yapışın. Allahın ipi bəzi rəvayətlərimizə görə Qur'an-ı Kerimin özüdür, Qur'anın ətrafında birləşmək. Bəzi hədislərimizə görə İmam Sadiq əleyhissalam buyurur, Nəhnu həblullah, bizik Allahın ipi. Əhl-i Beyt əleyhissalamın vücudu özü birləşmək üçün, vəhdət üçün çox gərəkli məsələlərdəndir. Söylədiyimiz kimi, əlhəmdülillah, bütün müsəlman aləmində Əhl-i Beyt əleyhissalamın elmi cəhətdən onların mərcə olması, onların zahid insanlar olması, təqvalı insanlar olması, onların seçilmiş insanlar olması hər kəs tərəfindən qəbul olunmuş bir həqiqətdir. Şübhəsiz Şiyə məktəbində, İmamiyyə məktəbində onların imamətliyi də təsdiqlənməkdədir ki, bu bir Qurana istinad olan həqiqətdir. Bu məsələyə də şübhəsiz biz öz təəssübümüzü bildirməliyik. Hər halda Allah Taala Quranda buyurur və ətəsimu bihəblillahi cəmiya, hamınız cəmiya, yəni cəm şəkildə Allahın ipindən yapışın və la təfərrəqu, ixtilaf salmayın. Allah Taala ardınca buyurur. Və zkuru ni'matallahi aleykum iz kuntum a'da'an. Allahın nimətini xatırlayın. Vəzkuru, yada salın Allahın nimətini ki, sizə etdi. O zaman ki, siz düşmən idiniz. Bir-birinizin arasında problemlər var idi. Məqsəd İslam Peyğəmbərinin dövründə yaşayan Os və Xəzrəc qəbiləsinə toxunulur. Şəni nüzul onlar haqqındadır. Amma bu məsələ hər zaman öz gerçəkliyini qoruyur, saxlayır. Allah Taala buyurur, bu bir ilahi nemət idi. Siz düşmən idiniz. Fəəlləfə bəynə qulubikum. Sizin aranızda ülfət yaratdı Allah. Sizin aranızda sevgi yaratdı, məhəbbət yaratdı. Bir-birinizə qarşı məhəbbətli oldunuz, sevgili oldunuz. Bax, bu Allahın nemətidir. Allah Quranda buyurur. Bunu yada salın. Allah sizi bir-birinizə qardaş etdi. Fəəlləfə bəynə qulubikum. Bir-birinizin qəlblərini bir-birinizə qarşı ülfətli etdi, bu Allahın nimətidir. Allah Taala Quranda buyurur, bunu xatırladın, yada salın. Fəəsbəhtum bi ni'mətihi ixvana. Allah Taala burada maraqlı budur ki, iki dəfə nimət sözün işi aparır. Birincidə buyurur, Allahın nimətini xatırladın. Aranızda problemlər var idi, düşmənçiliklər var idi, ixtilaflar var idi. Allah sizin aranızda ülfət yaratdı, sevgi yaratdı və Allahın bu neymət əsasında siz bir-birinizlə qardaş oldunuz. Baxın, bu onu göstərir ki, qardaş olmaq, bir olmaq Allah Taalanın o qədər böyük neymətlərindəndir ki, Allah bir ayənin içərisində bunun iki dəfə neymət olduğunu xatırladır. İnşallah ümidvaram, müsəlman qardaşlığının böyük nimət olduğunu heç bir zaman unutmayaq. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Və sallallahu ala ashrafi xalqi və ala ahli beytihi məyami. Amma ba'du qala Mevlana Ali ibn al-Hüseyn زین العابدین علیهم السلام فی دعائه
المسمى به مناجات العارفین و علت لسبق السعادت فی الزهادت هممهم و عظب فی معین المعاملت شربهم و تاب فی مجلس الانس سربهم. سلام علیکم و رحمت الله. Allahın qonaqları, hürmətli mümin bacılar və qardaşlar. Mövzumuz İmam Səccad əleyhissalamın bu münacatı haqqında idi ki, adına deyirlər ariflərin münacatı. İmam əleyhissalam bizə öyrədir ki, arif insanlar kimdilər və biz istəyək arif olaq, biz gərək neyniyək. Bəli, insan həqiqətən Allahı o cür ki gərək tanısın, azizdir və onu tanımağın yolu həmin Qur'an və əhl-i beytidir və bu dualərdir. Bizə bu cür öyrədir Allah tanıyanlar və Allaha arif olanlar kimdir? Və alət lisəbqi səadəti fəzzəhadəti həməmuhum. İlahi, səni tanıyanlar o zahidlərdilər ki, onlar xoşbəxt olmaqda və səadətdə özgələrə sibğət tutublar və ən böyük gözəl himmətləri vardı. Ey mehriban Allah, və azubə fi məinəl müamələti şirbuhum. Onlar o kəslərdilər ki, nə gözəl içməli su kimin sənin taatini içirlər. Necə suuz insan suun həsrətini çəkər, ariflərdə sənin taatinin uzur həsrətini çəkirlər. Və təvbə fi məclisəl unsi sirrhum. İlahi, onlar hamıyla olarlar, amma səninlə bir sirri sözləri vardı. Səninlə çox sevəllə xəlvət eləsinlər və məclisləri səninlə təqəd olsun. Və əminə fi məvtinil məxafəti sirrhum. Və ilahi, onlar o yerdə qərar tapıblar, keç onların qorxuları yoxdur, çün sənə pənahəndə olublar. وَاتْمَعَنَّتْ بِالرُّزُوءِ اِلَى رَبِّ الْاَرْبَابِ اَنْفُسُهُمْ. Çün ürəkləri buna inanıb, bir gün sənin huzuruva qayıdəcəklər və heç kəsinlə ürəkləri mütməin olmur. Çün bilirlər, hər kəsə mütməin olsalı ondan ayrılacaqlər və sənin huzurun onlara itminan yaradandır. وَتَيَقَّنَتْ بِالْفَوْزِ وَالْفَلَاهِ اَرْبَابُهُمْ. Ruhları bilirlər sənin huzuruva yetişəndə onlar piruzdular. Onlar baş uzadılar və onlar sevgilərinə çatıb və qarrat bən nəzərə elə o məhbubuhum əyinuhum və onların gözləri işıqlanıb sənin kimin sevgilərinə baxırlar, sənin kimin məhbublərinə baxırlar. Və istəqarrab edirəm ki, səul və nəyləl məmul qərarıhum. İlahi, onlar tün istədiklərinə yetişiblər, ürəkləri aram olubdur. Və rəbhət fi bəyət dünya bil axirə tecavrətihim. Onlar ticarət ediblər, amma dünyalarını satıb, ahirətlərini alıb və bunlar bu dünya müamiləsində başucu olublar. İlahi, məu ələzzə xəvatirəl ilhamu bə zikrikə ələl qulub. Sənin adından gözəl hissat onların ürəklərində yer tapır və onların ən şirin, ləzzətli sözləri sənin adındır. Və məu əhləl məsirə eləykə bil əvhamu fi məsəulikəl qüyub. Ey mehriban Allah, nə əndazə onların fikirlərində və onların içərilərində olan pərdələri kənar vırıb və sənin tərəfuva üz döndəriblər. Ey mehriban Allah, və mə o ətiyəbə təamu hubbuk. Dünyada sənin məhəbbətindən onlara hissat şirindəy və sevməlidəy. Və mə o əzəbə şirbə qurbuk. Sənin məhzərva yetişməkdən sıvay, heç zad onlar üçün ürəklərin dincətməz. فَاَعِزْنَا مِنْ تَرْدِكَ وَاِبْعَادِكَ. Ey mehriban Allah, bizə də öz dərgahında fənah verginə. Ey mənim Allahım, bizi özündən uzaq eləmə ginə. وَاَجْعَلْنَا مِنْ اَخَسَّ عَارِفِكَ. Bizi də o sevgilərindən, sənə arif olanlardan qərar verginə. وَاَسْلِحْ اِبَادَكَ. İlahi, bəndələri və özün islah elə ginə. Qoyma əyri yola gedək. وَاَسْتَقِ تَائِكَ. İlahi, o yaxdı salih bəndələrindən məni qərar verginən. İlahi, o sadıq olan, sənin sözünə baxmaqda sadıq olanlardan məni qərar verginən. Və əxləsi o baudik,
O hamıdan ən gözəl xalis olan bəndələr və məni qatkinən, ki, o Peyğəmbər və ağlı Peyğəmbərdir. Ya Əzim, ey əzəmət sahibi olan Allah, ey cəlal sahibi olan Allah, ya Cəlil, ya Kərim, ey kərəm sahibi olan Allah, sənin qapıva üz qoymuşam. Ya Munil, ey ehsanı hamılardan çox olan Allah, mən istədiklərim bilirəm, mənim payım deyil, amma sənin rəhmətin böyükdir. Bir rəhmətikə və mənlikə, ya ərhəmər rahimin, öz rəhməti və xatir bunları mənə verginən, çün sən Allah minnətdar olam, mənə minnət qoy bunları verginən. İlahi, bilirəm, heç kəs mənə bu rəhmi eləməz. Çün sən rəhm eləyənlərin rəhm eləyənisən, mənə də rəhmi və şamil eləginən. Ey, hamı rəhm eləyənlərdən ən də gözəl rəhm eləyən Allah. Vəhdət birlik ayəsini oxuyurdu. Quran-ı kərimdə əslində birlik haqqında çox ayələr var, amma ən önəmli ayə Ali İmran surəsinin 103-cü ayəsidir. Oxuduq əvvəllərin Allah təala buyurur və kuntum əla şəfa hufrətin minənnar fəənqəzəkum minha. Siz o bir salay ki, od parçasıdır, od çalasıdır, ateş parçasıdır, onun ağzına yaxınlaşmışdınız, az qalır düşəsiz. Allah sizi oradan nicat verdi, sizi qurtardı. Nəyə görə? Çünki siz ixtilafdaydınız, pərakəndə idiniz. Quranın ibarətinə görə, Quran təbirinə görə, əgər ortada ixtilaf varsa, pərakəndəlik varsa, sanki o od parçası olan alov çalasına insan az qalır ki, düşsün ki, təbii ki, bu pərakəndəlik çoxaldığı zaman düşünülür. Yəni, o od parçasının içərisinə düşür ümmətin ən azından bir qismi. Əfsuslar olsun ki, biz bir dünyaya nəzər saldıqda görərik ki, düşmənin o siyasəti ki, deyir, parçala hökmranlıq elə, parçala hökmranlıq elə dediyi siyasət bəzi müsəlman ölkələrində həyata keçdi. Bəzi müsəlman ölkələrində şiə və sünni qardaşlığının bir-birinə vuran bəzi insanlar əslində bu siyasətin, bu düşmən siyasətinin qurbanı oldular. Düşmənin siyasətidir bu parçala, dağıt, ixtilaf yarat, gəl hökmranlıq elə. Çünki birliyin qarşısında İnsan eləyə bilməz nəsə bir iş görsün, amma parçaladığı zaman insan rahat eləyə bilər, hamısına hökmranlıq edə bilsin. Parçalanmış qüvvələrə hakimiyyət etmək daha rahatdır. Amma bir olan yerdə, müsəlmanlar əgər bir olarsa, qardaşlıq münasibəti, səmimi, sevgi, Quran əsasında əhl-i beyt eşqi ilə, qiblə eşqi ilə, bir-birərinə hörmət simvolunda, həqiqətində bu əgər həyata keçərsə, hər şey tamam başqa olar. Baxın, Quran-ı Kərimin göstərişlərinə nəzər saldıqda bir çox əməllərin birlikdə həyata keçməsi mümkündür. Ən önəmli nümunəsi həcc ziyarətidir. Həcc ziyarətində bütün müsəlman ümmətinin hər bir ölkələrindən, şəhərlərindən gəlirlər, Məkkə şəhərinə ziyarət edirlər bir olaraq. Eyni şəkildə paltarlar geyinirlər, eyni şəkildə, eyni istiqamətə tərəf tavaf edirlər, eyni zaman Ərəfata gedirlər, minada olurlar. Bax, bunlar hamısı bir olur, bir zamanda olur, birlikdə olur, bir rəngdə olur, bir niyyətdə olur, bir duada olur, bir qiblədə olur. Bax, bunlar hamısı onu göstərir ki, Allah Taala bu birliyə nə qədər önəm verir. Əgər sual olunarsa, tək namaz qılınmağı daha üstündür, yoxsa cəm? Təbii ki, cəm namazı haqqında olan rəvayətdə ki, deyilir, əgər ondan artıq insan yığılışıb bir yerdə cəmaat çəkində namaz qılarsa, onun savabını ağaclar qələm ola, dənizlər mürəkkəb ola, insu cin yazan ola, yazıb qurtara bilməz o savabı bu cəmə, bu birliyə verilən dəyərdir, bu qardaşlığa verilən dəyərdir, bu mehribançılığa verilən dəyərdir, bu hörmətə
verilən dəyərdir. Təbii ki, hörmət məsələsində toxunduqsa, bu məsələyə də diqqət etməliyik ki, qardaşlıq münasibətini davam etdirmək istəyiriksə, qardaşlığa, müsəlman birliyinə dəyər vermək istəyiriksə, bir-birimizin müqəddəs saydığımız insanlara hörmətlə yanaşacağıq, ən azından bu məsələni riayət etməyə çalışacağıq ki, qardaşlıq pozulmasın. Bu barədə təbii ki, bizim böyük alimlərimizin də fətvaları var. Birliyi pozan, qardaşlığı pozan, müsəlmanların içərisində ixtilaf yaradan hər bir söhbətlər, hər bir yazılar haram olaraq söylənilir. İnsan şuuru bunu başa düşür ki, aqil insan bunu başa düşür ki, əgər bizim Peyğəmbərimiz bir, Qur'anımız bir, qibləmiz bir, Allahımız bir və eyni əxlaqi dəyərlərə dəvət olunursa, o zaman əgər ixtilaf yaratmaq istəyən insanlar ortaya gəlir və bu ixtilafın odunu vururlarsa, demək ki, bu insanlar həqiqətən də İslamı düzgün şəkildə başa düşməyiblər. Biz istəmirik, deyək, elmi müzakirələr olmamalıdır. Elmi müzakirələr hər zaman olmalıdır. Elmi müzakirələr olmalıdır, hətta imamət mövzusunda elmi yazılar olmalıdır, məqalələr olmalıdır, müdafiələr olmalıdır. Mübahisələr olmalıdır, amma hamısı elmi şəkildə olmalıdır. Nəinki bu qalmaqallara səbəb olsun, bu ixtilaflara səbəb olsun, bu müharibələrə səbəb olsun, bu küslülüklərə səbəb olsun. Bura gətirib çıxararsa zərər olar. Yoxsa sadəcə elmi müzakirələr, yazılar, bunlar gözəl bir hallardır. Bunlar həm elmin inkişafına kömək olar, həm haqqın, həqiqətin daha da önə çıxmasına kömək olacaq inşallah. Həzrət Əli əleyhissalamdan gözəl sözlər var bu vəhdət, birlik haqqında. Amma istəyirəm Həzrət Əli əleyhissalamın o mübarək buyurduğu kəlmələr ki, Nəhcü-l-Bəlağa kitabında toplanıb. Onu birlikdə eşidək, qayıtdıqdan sonra sizinlə söhbətimə davam edəcəm. لقد كان لكم Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve sallallahu ala Muhammedin ve alihi't-tahirin. Mevla Emirü'l-Müminin Ali ibn Abi Talib aleyhisselam Nahcul Belagi Şerif'te 94. hutbede Peygamber Ekrem sallallahu aleyhi ve sellem'in barasında buyurur: Siretuhul Qasd و سنته الرشد و کلامه الفصل و حکمه العدل. دوت دنه کلمه ده، دوت دنه جمله ده، اما بیر دریا معنا ده. بیرور سیرته القصد. پیغمبرین سیرسی یعنی او عمل که انجام ورير، او سوزی که دانشیر، او حرکتی که الیر، او فکری که حتی الیر، القصد. قصد یعنی میانه روی، اعتدال. انسان نه افراط الیه نه تفریط الیه. بیرولار افراط الیان تفریط الیان جاهل دی، جهالتن دی که انسان یا افراط الیه یا تفریط الیه، یا دالقالا یا قباغا کچه. پیغمبر اکرمین صلی الله علیه و آله و سلم این خصوصیت بود که او اعتدالی وارد
Nə ifrat eləyir, nə təfrit eləyir. Və dini ki, Allah onun vasitəsi ilə bizə yolluyub, ətidal dinidir. Bu dində də ifrat və təfrit yoxdur. Hər nə mənə əndazəsi yəcək. Buyururlar, elə yeginən ki, can tapasan, quvvət tapasan, qudrət tapasan, Allaha bəndəlik eləyəsən, işləri və kəsbi və əncam verəsən, nə o qədir yeginən ki, yeməkdən inciyəsən, nə o qədir yeməkdən ki, ibadətdən və işundan qalasın. Hər iş istəyirsən, əncam verəsən, ətidal üzüynən olsun. Görürük elə siyasətdə, iqtisadda, fikirdə, əndişələrdə görürük mərdum ya ifrat eləyirlər, ya təfrit eləyirlər. İmamət barəsində görürük ki, Peyğəmbər imamlarımızı bizə imam və rəhbər görsət müərrifi eləyibdir, buyurub, bunların dalıyacaq oluruz. Əgər əmirəl-müminin əleyhissəlamın dalıyacaq olsun, siz qumrah olmazsınız, zəlalətə tərəf getməzsınız, hidayət olarsınız. Amma buyururlar ki, mərdum əmirəl-müminin əleyhissəlamın barəsində iki dəst oldular. Bir iddə ifrat elədilər, qulov elədilər, və əmirəl-müminini Allah bildilər, bir iddədə təfrit elədilər, təqsir elədilər, dalı qaldılar və əmirəl-müminin əleyhissəlami imam bilmədilər. Pəs buyurur ki, sirət-i hulq əst, əslən Peyğəmbərin o rəvəşi, sirəsi, sünnəti miyanərəvi və ətidaldır. Sünnət-i hulq rüşd, Peyğəmbərin sözləri və əhkami insanı rüşd gətirər, hidayət elər, yuxarı aparar ki, Allah Quranda ayətül kürsüdə buyurur, qəd təbəyyənə rüşdü minəl qəy. Rüşd, yəni hidayət tərəfi, o zəlalət tərəfindən də ayrıldı. Kimin vasitəsi ilə? Peyğəmbərin vasitəsi ilə. Peyğəmbər gəldi, Quranı gətdi, əhkamı gətdi və məlum oldu ki, nə mənə Allah deyəndi və nə mənə şeytan deyəndi. Nur hansıdır, zulmət hansıdır, xeyr hansıdır, şər hansıdır? Bunlar məlum oldu. Pəs Peyğəmbərin vasitəsi ilə qəd təbəyyənər rüşdü minəl qəy və kəlamuhul fəsl. Peyğəmbərin bir xüsusiyyəti də budur ki, onun mübarək kəlami axər sözdür. Hər kəs, əzizlər, bunu yaxşı yaşadın. Hər kəs gəman eləyə. Ki eləyə bilər, bir söz gətirə, bir teori verə, bir ərz olsun mərifət cədid tapa gətirə ki, Peyğəmbər məsələn, nəstəciru billah əslən onun xəbər, Peyğəmbərin xəbəri olmuyor və Peyğəmbər onu buyurmuyor. Peyğəmbərdən yuxarı istəyə bir söz gətirə, bir mərifət gətirə, bir irfan gətirə. İrfan həqiqi odur ki, Peyğəmbər buyurub. İrfan həqiqi odur ki, əmirəl-müminin nəhcül bəlağədə buyurub. Peyğəmbəri tanımaq həqiqəti budur ki, nəhcül bəlağədən gələk əmirəl-müminin mübarək dili ilə görək Peyğəmbər nəcür şəxsiyyətdir. Buyurur və kəlamuhul fəs, axər söhbət ki, onun üstünə söhbət yoxdur, Peyğəmbərin kəlamidir və hukmuhul ədl. Peyğəmbərin hükmləri, əhkami hamısı ədalət üzüyləndir. Zulm yoxdur Peyğəmbərin dəstgahında. Və sözündə və söhbətində və hökmündə. Və səlamu aleykum və rəhmətullahi və bərəkat. Əl-cəmaətü əhlül haqq və in kanu qalila. Vəl-firqətü əhlül batil və in kanu kəsira. İmam Əli aleyhissalam buyurdu, birlik, vəhdət o zamandır ki, haqq əhli ola orada. Hətta az belə olsa. Az belə olsa, haqq varsa orada əslində birlik var. Amma haqq yoxdursa, çoxluq belə olsa, orada batillik var. Bəli, bu bir həqiqətdir ki, haqq, həqiqət olan yer az belə olsa, az insanlar o yerdə belə olsalar, o mövqədə belə olsalar, əslində burada güclü bir birlik
təşkil tapmışdır. Amma batilin birləşməsi, batilin çoxluğu, o artıq çoxluq sayılmaz. Çünki batil azlıq deməkdir. Amma hər halda biz İmam Əli Əleyhissalamın öz həyatına nəzər saldıqda, İmam Əli Əleyhissalam birlik üçün, vəhdət üçün, qardaşlıq üçün sözün əsl mənasında ilk və ən böyük ölçüdür, meyyardır əməli ilə. Həzrət Əli Əleyhissalam İslama xatir yeri gəldikdə öz haqqından keçir. İslama xatir sakit qalır. İslama xatir birləşir, məsləhətlərini verir. İslamın qabağa getməsi üçün bir sıra çox ciddi addımlar atır. Ki, mən onların hamısına toxunmaq istəmirəm. Biraz da, əgər həqiqəti demək istəsəm, çox ehtiyatla danışıram mövzunun həssas olduğu üçün. Amma bu bir reallıqdır, bu bir geri çəkilişdir ki, Həzrət Əli Əleyhissalam İslam birliyinə qarşı, İslam vəhdətinə qarşı, İslamın o bütövlüyü qorunub saxlansın deyə bir çox haqlarından keçdi və bir çox zamanlarda İslamın xatirinə, qabağa getməsinə xatir ciddi şəkildə birləşmələri oldu və gözəl cümlələri ilə, məsləhətləri ilə inkişafa, İslam inkişafına xilafət dövründə, xüsusilə ilk, birinci, ikinci, üçüncü xəlifənin dövründə Həzrət Əli Əleyhissalamın atdığı ciddi addımlar İslamın qabağa getməsinə xatir çox önəmlidir və bizim üçün bir məktəbdir, bizim üçün bir həqiqətdir. Həzrət Əli Əleyhissalam sükut etdi, sakit dayandı birlik üçün. Amma əfsuslar olsun ki, Həzrət Əli Əleyhissalamın bu atdığı addım, bu atdığı İslama xatir olan addımlar bəzi insanlar üçün sözün həqiqi mənasında hələ də dərs olaraq görsənilmir. Və bu da onu göstərir ki, ya biz İslamı olduğu kimi başa düşmürük, İslami həqiqətləri başa düşmürük, ya zamanımızdan çox qəflətdəyik və yaxud da düşmənlərin hilələrinə tuş gəlmişik ki, özümüzün də xəbərimiz yoxdur. İnşallah Allah Taaladan arzum budur ki, hamımıza o ayıqlığı versin, o oyanışı versin ki, müsəlman qardaşlığını həqiqi mənada, yenə də deyirəm, nəinki strategiya ünvanında, yox, elə həqiqi mənada bir-birimizi müsəlmanlar qardaş olaraq görək, bir-birimizə ürək bağlayaq, bir-birimizin çətinliyində, bir-birimizin yanında olaq. Bu bizim üçün bəlkə də ən vacib əməllərdəndir, bəlkə də ən zəruri dəyərlərdəndir ki, biz bunu nümayiş etdirmiş olacaq. Mən sözün əvvəlində də dedim, İslamın əsl istəyi əslində insanlığın bir-birinə qarşı dəyər verməsidir, hörmət bəsləməsidir, insanlığın bir-birinin kənarında olmasıdır, insan olduqları üçün bir-birlərinə dəyər vermələridir. İmam Əli Əleyhissalam Malik Əşdəri sərkərdə olaraq göndərdiyi zaman Misrə ona yazır naməsində, məktubunda ki, insanlar ya səninlə dində qardaşdırlar, ya insaniyyətdə səninlə birdirlər, insanlara sevgi, məhəbbət göstərəcəksən. Bu, bizim dinimizin sevgi və məhəbbətin nə qədər önəmli olduğuna əhəmiyyət verdiyi dindir. Xüsusilə ortada müsəlman qardaşlığı, müsəlman birliyi varsa bu məsələ daha da ciddiləşir. Allaha an verirəm bu azan xatirinə, inşallah müsəlman qardaşlığını, birliyini, vəhdətini daha da gücləndirsin. Amin, ya Rəbbəl aləmin. واغفر لنا وارحمنا يا ربنا ربنا يا ربنا يا ربنا يا ربنا واغفر لنا وارحمنا يا ربنا الله أكبر الله أكبر الله أكبر الله أشهد أن لا إله إلا الله
أشهد أن لا إله إلا الله أشهد أن محمد رسول أشهد أن محمد رسول الله أشهد أن أشهد أن حي على الفلاح
وصلى الله على سيدنا محمد وآله وسلم. رمضان يا رمضان، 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 رمضان يا رمضان. بسم الله الرحمن الرحيم. اللهم وفر حظي فيه من النوافل، وأكرمني فيه بإحضار المسائل، وقرب فيه وسيلتي إليك من بين الوسائل. يا من لا يشغله إلحاح الملحين. Qəbul olsun ibadət itaətləriniz, dualarınız, ehsanlarınız, İslam xatirinə çırpıran ürəkləriniz, insaniyyət üçün, vicdan üçün, həqiqətlər üçün, gözəl əxlaqi, mənəvi dəyərlər üçün döyünən ürəkləriniz yorulmasın. Hər zaman bu ürəklər çırpınsın, hər zaman sağ olsun. İnşallah Allah Taala dünya və axirət sizləri xoşbəxt etsin. Dedi ki, nə üçün birlik lazımdır? Əzizlərimiz cavablar göndərmişlər, onların bir neçəsini inşallah oxumaq istərdim. Salam əleykum mənim əziz qardaşım, salam olsun möminlərə. İslamın gözəl əməllərindən də biri vəhdətdir. Allah Taala əhl-i beytə xatir vəhdəti bizim əlimizdən almasın. Bakıdan Kərbəlayı Pərviz qardaşımız. Əssalamu əleykum, küfrün qarşısında dayanmaq üçün vəhdət lazımdır deyə yazmış Seyid Miriş qardaşımız. Salam Tofiq müəllim, birlik, vəhdət bizə Peyğəmbərimizdən qalıb. O necə tək Allaha insanlarla vəhdət yaratmaq istədi? Biz də məhsəb məzhəbləri bir araya gətirib tək bir güc olmalıyıq. Bizə sünnisən, şiəsən deyə soruşduqda müsəlmanam deyə cavab verməliyik. Bu ayrılıq pərakəndəlik bizim axırımıza çıxar. Bu cümlələrdə biz bunun fərqində deyilik və s. Əlövsət İsmailov qardaşımız Lerik rayonundan yazmış. Salam, birlik olsa həm zalimin qarşısında durmaq asan olar, həm də birlik demək çətinliklərin tez həll olunması deməkdir. Necə ki, atalarımız demiş, el bir olsa dağ oynadar yerindən Nardarandan Ağa Səlim qardaşımız. Salam olsun bərəkət dolu səhərdə insanların xidmətində dayananlara. Çox sağ olun. Birlik dinin müdafiəsi ölməkdə olan insanlığın yenidən dirilişi üçün vacibdir. O yüzden hər bir insan əqidə və dinindən asılı olmayaraq birlik zəncirinin halqası olmalıdır. İlahi vəhyin məqsədlərinin bərpası üçün birlikin zəruri olmasını yazmış əziz qardaşlarımızdan biri. Salam, çünki Qur'an-ı Kərimdə buyurulub Allah ipindən yapışın və ayrılmayın. Necə ki, cəm halda qılınan namazın savabı, tək halda qılınan namazın savabından qat-qat üstündür. Rəbbim inşallah cümlə müsəlman ümməti ilə İmam Zaman ağanın arxasında iç qibləmiz olan Qüdsdə cəmaat namazı qılmağı nəsib etsin bizə inşallah, yazmış əzizlərimizdən biri. Salamun əleykum, Allahın Peyğəmbəri buyurur, cəmaat və birlik rəhmət, təfriqə və parçalanmaq əzabdır. Bugün fəqihlərin verdiyi açıqlamalar çox mühüm önəm daşıyır. Xüsusilə rəhbər Ayətullah Seyyid Əli Xamneyi ağanın uzaq görən fikirləri müsəlmanların birliyində irəliləyişlərə gətirib çıxarıb, belə ki, əhl-i sünnə alimləri də rəhbərin vaxtında verən fikirlərini dəstəkləyiblər deyə əzlərimizdən yazmış Məşədi Hüseyin qardaşımız Bakıdan.
Hacı Rüfət qardaşımız Bakıdan yazır, salam İslam düşmənlərinin birləşmələri göz qabağındadır. Buna görə sünnilər və şiələrin birləşməsi artıq vacib bir məsələdir deyə qardaşımız yazmış. Mincəçevir rayonundan ya Mincəçevir şəhərindən Mincəçevir şəhərinin məscidindən məscid əhli bizə salamlar göndərir və neçə gündür bizə salamlarını göndərir. Bu gün imkan oldu söyləyək. Bizdən də burada əleykum salam və səmimi sevgilərimiz Mincəçevir rayonuna. İstərdim bu fürsətdən istifadə edib Facebook cavablarını oxumamışdan öncə bizim hər gün proqramımızı könüllü olaraq, təmənnasız olaraq Gürcüstan möminləri, xüsusilə İmam Media ki Gürcüstana saytıdır, onların müdiriyyətinə, xüsusilə Elvin qardaşıma xüsusi təşəkkür edirəm ki, neçə illərdir bizim proqramlarımızı təmənnas olaraq yazıb saytlarına yerləşdirirlər. İstədim, özümə vəzifə bildim, o əzizlərimizə də xüsusi minnətdarımızı bildirək. Natavan Seyid Hüseyn yazmış, yəqin birlik dedikdə müsəlmanlar arasındakı birliyi nəzərdə tutursunuz. Düşmən dəyirmanına su tökməmək, vəhabiləri, ingilisləri sevindirməmək üçün lazımdır birlik deyə yazmış Natavan Seyid Hüseyn. Fuad İsa qardaşımız yazmış, xilqətin hədəfinə yetişmək üçün lazım olan amillərdən biri də vəhdətdir. Ümumiyyətlə, xilqətdə, kainatda vəhdət hökm sürür. Allah birdir, Allahın qanunları birdir, Allahın hökmü birdir. Ona görə bu birlik məsələsinə önəm verməliyik. İlqar Sultan qardaşımız yazmış, birlik parçalanmamağın əsas prinsip təməlidir. Belə məsəl var, el bir olsa dağ oynadar yerindən, el bir olsa dağ oynadar yerindən, tək əldən əl səs sıxmaz və s. bu cür cümlələr də çox deyilib bizim atalar sözümüzdə. Hacı Fərman Azansı qardaşımız yazmış, Quran buyurur, hamımız bir yerdə Allahın ipindən yapışın. Hamınız bir yerdə Allahın ipindən yapışın, bəlkə nicat tapasınız. Tək Allahdır, sıx əldən dua tez qəbul olar. Şübhəsiz ki, cəmkəsildə olan dualar qəbul olar. Həzrət Əleyhisselam xatirinə inşallah Allah Teala bizim vəhdətimizi, birliyimizi möhkəmləndirsin. Ya Mövlayə, ya Mövlayə. المتكبر وأنا الخاشع وهل يرى من خاشع إلا المتكبر مولاي يا مولاي ارحمني برحمتك فارض عني بجودك وكرمك وفضلك يا ذا الجود والإحسان والتمود والامتنان برحمتك يا أرحم Ya zəlcudi vəl ihsan, ey bəxş eləyən Allah, özün yar ol bizə, özün bu müsəlmanlıq qardaşlığını gücləndir. Miralim Ağa Hüseyni, seyyidimiz yazmış, Quranda
Quranda da birliyə çağıran ayələr də var. Amma atalar da deyib, birlik olan yerdə dirilik var. Tək əldən səs çıxmaz, el bir olarsa basılmaz vətən və s. Nə üçün təndirdən çıxan çörəyi və ya bir əti bir dəfə yemək olmaz. Onu lazımdır yemək üçün tikə-tikə edib, sonra yiyəsən. Allah Taala da müsəlmanları birliyə səsləyir ki, Allah Taala da müsəlmanları birliyə səsləyir ki, müsəlmanların düşmənləri onları tikə-tikə edib yeməsin. Yəni, hər tərəfli ona sahib olmasın və bir neçə gözəl cümlələr yazmış və doğrudan da düşündürücü misallardır. Kəmalə əsgəri yazmış, çünki güc birlikdədir. Bəli, Talib Hüseynov qardaşımız yazmış, birlik və bərabərlik ona görə lazımdır ki, müsəlmanların düşmənləri çoxdur və gündən günə də artmaqdadır. Bizə birlik, vəhdət lazımdır deyə yazmış Talib qardaşımız. Bəhmən Xan Məmmədli qardaşımız yazmış, el bir olsa dağ oynadar yerindən. Bəhmən müəllim yazmış, Kazım Cəlilov, dirilik birlikdədir. Din ümumiyyətlə birləşdirici bir amildir və Peyğəmbərimizin özü də Əhl-i Beytin davranışları da bu istiqamətə aparıcı istiqamət kimi olub və gözəl cümlələrlə sözünü davam edib. Elşad Nuriyev yazmış, Ustad Can, Allaha xatir birlik lazımdır. Yusif Cabbarov yazmış, sual bir qədər düzgün qoyulmayıb. Peyğəmbərimiz insanların yalnız müsəlman kimi birliyinə razılıq verib və bir neçə cümlələrdən sözünü davam edib. Əfraz İbayev yazmış, təəssüf ki, bir çox insanlara görə kəmiyyət göstəricisi keyfiyyəti üstələyir ki, keyfiyyətin daha önəmli olmasına toxunmuş qardaşımız. Narxanım Abbasova tək əldən səs çıxmaz yazmış. Hədiyə xanım Seyidova yazmış, Allah Taala Qur'an-ı Kerimdə də buyurur, hamınız Allahın ipindən möhkəm yapışın və dağılıb ayrılmayın və cümlələrində də toxunur ki, ey kaş bayram günlərində də bu məsələyə daha artıq önəm verilər. Fətiyağa Qarayev qardaşımız yazmış, həyatın bütün sahələrində Qur'an qanunlarına, Allahın hökmlərinə əməl etməyimiz lazımdır. Lazım olduğu qədər də İslamın birliyinə nail olmağımız vacibdir. Yazmış Mamed Mamedov, elmə və mədəniyyətə yiyələnmək üçün birlik lazımdır. İnşallah Allah Taala müsəlman birliyini, qardaşlığını bu mübarək Ramazana xatir daha da yüksəlsin. Mən də sizləri mehriban Allah'a tapşıram. Sabah görüşmək ümid edirəm. Allah Taala sizə yar olsun.